Amerika Birleşmiş Ştatları Kongresinin Nümayəndələr Palatasının spikeri Nancy Pelosi'nin Tayvana səfər planına cavab olaraq Çin Tayvana yaxın olan Fujian əyalətinə DF-16 ballistik raketlərini yerləşdirib. Bu kompleks Tayvan üçün təhlükə hesab olunur. Çünki adanın Patriot Zenit komplekslərindən ibarət hava hücumundan müdafiə sistemlərindən yayınmaq imkanına malikdir. 3 döyüş başlığı daşıyan Dünfen 16 raketinin vurma hədəfi 1000 kilometrdir. Raketin hədəfdən yayınması 10 metrdən artıq olmur. Bundan əlavə, Çin, Fujian əyalətinin Siamon Liman şəhərinə çoxlu sayda döyüş texnikası toplayıb. Həm Çin, həm Tayvanın qırıcı təyyarələri havaya qalxıb. Qeyd edək ki, Nancy Pelosi'nin təyyarəsinin yaxın vaxtlarda Tayvana enəcəyi gözlənilir.